1997-ci ilin 15 iyun tarixindən bayram edilən 1998-ci ildən isə dövlət bayramı statusu alaraq hər il rəsmi bayram kimi qeyd edilən 15 iyun xalqımızın milli qurtuluş günüdür. Bu şanlı tarix səhifəsini yaradan isə yenə də Azərbaycanın inkişafında, müstəqilliyində, gələcəyində müstəsna rol oynayan, daim xalqına arxalanan və xalqa arxa olan bir insan Ulu Öndər Heydər Əliyevdir. 1991-ci il oktyabr ayında Azərbaycan yenidən öz müstəqilliyini əldə etdikdən sonra Ermənistanın işğalçılıq niyyəti güdən təcavüzü respublikamızda vəziyyəti gərginləşdirdi. Vətənin bu ağır dövründə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin sədri olmuş, daha sonra Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsinin siyasi bürosunun üzvü, SSRİ Nazirlər Soveti sədrinin birinci müavini, 1991-93-cü illərdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Heydər Əliyev hakimiyyətə qayıtdı. 1993-cü il iyunun 15-də Heydər Əliyev Azərbaycan Respublikası Ali Sovetinin sədri seçildi. Beləliklə, 15 iyun Azərbaycanın tarixinə Milli Qurtuluş Günü kimi daxil oldu. Məhz buna görə də tariximizdə Milli Qurtuluş kimi daxil olmuş 1993-cü ilin 15 iyun günü onu qiymətləndirənlər, dərindən dərd ki edənlər üçün çox əzizdir. Xalqımızı Milli Qurtuluş Günü münasibəti ilə təbrik edir, dövlətimizə əbədi və sarsılmaz müstəqillik arzulayır.